Mərkəz Arenada tarixi oyun. Qarabağ komandası UEFA Konferans Ligasının playoff mərhələsinin cavab maçını Bakıda keçirir. Köhlən atlar Fransanın Marsel kollektivi ilə üz-üzə gəlirlər. Ötən həftə Marseldə keçirilən ilk oyunda 1-3 hesabı ilə məğlub olan Qurban Qurbanovun komandası mərhələ adlamaq üçün ən az 2 top fərqi ilə qalib gəlməlidir. Belə olan halda oyun əlavə vaxta və yaxud da hətta penaltilər seriyasına qədər uzana bilər. Amma 90 dəqiqədə məsələni həll etmək üçün komandamıza 3 top fərqli qələbə qazanmaq lazımdır. Qarabağ meydana bu oyuncularla çıxıb. Qapçı Luka Qugeşaşvili, meydan oyuncuları Qara Qarayev, Maksim Medvedev, komandanın kapitanı, Patrik Andrade, Abdullah Zubir, Filip Ozoviç, Kadi Borges, İbrahim Avacı, Toral Bayramov, Marko Veşoviç və Kevin Mezinadı. Ehtiyat oyuncular skamyasında isə Emil Balayev, Amin Ramazanov, Richard Almeida, Bəhlul Mustafazadə, Leonardo Andrade, İsmail İbrahimli, Musa Qurbanlı, Abbas Hüseynov, Elvin Cəfərquliyev, Bədavi Hüseynov, Ramil Şeydayev və Rüstəm Əhmədzadə ehtiyat oyuncular skamyasındadır və bu futbolçular oyunun gedişatında meydana daxil olub, oyunun müqəddəratını həll eləmək və ya gedişatını dəyişmək iqtidarındadırlar. Qeyd edək ki, koronavirus pandemiyası səbəbindən stadionun 50%-nə qədər tamaşaçı tutumuna icazə verilib və biletlərin demək olar ki, hamısı satılıb və sonda biz də ümid edirik ki, Qarabağ həm stadiona toplaşan azarkeşləri, həm də oyunu televiziya vasitəsilə izləyən azarkeşlərini sevindirəcək. Mərhələ adlamasa da ən azından Fransa nəhəngi, 9 qat Fransa çempionu, bir dəfə Çempionlar Ligasının qalibi olan Marsel komandasını evdə, Bakıda məğlub edib, növbəti bir tarix yazıb azarkeşlərini sevindirəcək. Bizdən çatdıracaqlarımız bu qədər. Realda qalın, realı izləməkdə davam edin.